Ukrayna Prezidenti Volodymyr Zelenski növbəti dəfə qərb ölkələrini Ukraynanın NATO və Avropa İttifaqına qəbul etməyə çağırıb. Yeniyavaz komitası istinadla xəbər verir ki, bu barədə Ukrayna dövlət başçısı NATO Parlament Assambleyasının Madriddə keçirilən iclasında video bağlantı vasitəsilə çıxışı zamanı bildirib. Ukraynanın birgə cəmiyyətimizin müdafiəsinə nə qədər əhəmiyyətli töhfə verdiyini, fevralın 24-dündən sonra həqiqətən birləşməyimizin nə qədər vacib olduğunu hamınız görürsünüz. Uyğun olaraq bunun sayəsində hamınız Ukraynanın AI və NATO-nun tam hüquqlu üzvü olmalı olduğunu görürsünüz. Sizi AI və Alyansa üzvlüklə bağlı müraciətlərimizi dəstəkləməyə çağırıram, deyə Zelenski bildirib.